İşğaldan azad edilən Qarabağın, xüsusilə Şuşanın turizm potensialı ilk dəfə beynəlxalq turizm sərgisində təbliğ olunub. Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində keçirilən Arabian Travel Market 2021 beynəlxalq turizm sərgisinə pandemiya dövründə ilk dəfə olaraq real iştirakla Azərbaycan da qatılıb. Sosial izolyasiya qaydaları nəzərə alınaraq təşkil olunan beynəlxalq sərgidə ölkəmiz 100 kvadrat metrli sahəni əhatə edən milli stendlə təmsil olunub. Orta Şərqin ən böyük turizm sərgisi olan Ərəb Səyahət Bazarında biz ilk dəfə olaraq Qarabağı bir turizm destinasiyası kimi təqdim edirik və öz tərəfdaşlarımızla birlikdə Qarabağ haqqında məlumatlığı artırırıq. Gördüyümüz qədər destinasiyamıza və ölkəmizə həddən artıq böyük maraq var turistlər tərəfindən və biz tezliklə onları Azərbaycanda qarşılamağı ümid edirik.